Rusiyanın məşhur aktrisası Nəbahət Çehrə aparıcı Zeynəb Özəkin proqramında qonaq olub. Aktrisa rejissor Vahid Mustafayevin yazıb ekranlaşdırdığı Qanlı Yanvar filmindən danışıb. Stat, 1990-cı ilin ilk aylarında Bakıda bir ailənin azadlıq mübarizəsini əks etdirən filmdə oğulları iki ayrı tərəfə düşən bir ananı canlandırdım. Bu ekran işində rol aldığım üçün özümü xoşbəxt hiss edirəm. Yeşilçam qiymətimi bilmədi. Azərbaycan üçün çox əhəmiyyətli olan layihədə rol almaqdan xoşbəxtlik hissi duyuram. Kino üçün çox darıxmışdım. Nəbahət Çehrə belə deyib.